Allah. Ben nereden açsam Allah hemşe sizi uzatsın. Ağla şunlara. Gözlerimle gözyaşım ramandı, ağlı sinemin üstte tirenem kalandı. Kalmışam şemahsiz, sabredim kalandı. Başı kesildi, kalam o aman. Ölürəm əmə hal-hələ edirləş gəlməm Ardəmizə bu xəncər Ardəmizə bu xəncər اندام وزیب اندام بلا برم دشه من الله رم سنه یخ بلا احیاء ندم اصحف قرآن مکاسی زهرای آجاق ساتلار و قرآن مکاس یا رب العالمین